Abuşovlar ailəsinin problemə müraciəti övladları Abuş Abuşovun əlillik təqaüdünün kəsilməsi ilə bağlıdır. Abuş Abuşov 2009-cu ildə doğulub. İlk övladları da oğul payı olan Cəsail bəy və İlahə xanım 9 ay onun qədəmlərini səbirsizliklə gözləyib. Körpələrinin dünyaya gəlişini sevinç, xoşbəxtlik kimi qarşılayan ailə gələcəkdə onları gözləyənlərdən xəbərsiz xoş anlarını keçirir. Hər şeyin yolunda getdiyini, çətin günlərin sona çatdığını düşündükləri vaxtda isə həyat onlarla xoşa gəlməz bir oyun oynayır. Abuşun körpə bədənini qucağında daşıyan ana aylar ötdükcə övladının səhhətində problem olduğundan şübhələnir. Bu səbəblə də həkimə müraciət edir. Aldığı cavab isə bir çox uşaqlarda təsadüf olunan sümük boşluğu adlandırılan xəstəlik olur. Verilən məlumat ananın nisbətən sakitliyinə səbəb olsa da, ötən günlər bu sakitliyin əbəs yeri olduğunu göstərir. Hər ötən ay qucağındakı körpəsinin ət parçasından fərqlənmədiyini görən ananın yenidən təlaşlı günləri başlayır. Düzgün aparılan təkrar həkim müayinəsi bu təlaşın səbəbsiz olmadığını göstərir. Nəhayət, Abuşun xəstəliyinin tam diaqnozu qoyulur. Diaqnoz uşaqlıq çağı ən sıx görülən və həyat boyu davam edən serebral iflic adlanan xəstəlik olur. Müxtəlif dövrlərdə Bakıda, Bərdədə müalicələri aparılan Abuşa əlillik təyin olunur və 2015-ci ildən ona aylıq təqaüd müəyyənləşdirilir. 2020-ci ildə yenidən əyani müayinədən keçən Abuşun əlilliyi təkrar təsdiqlənir. Lakin bu ilin yanvar ayından təqaüdün verilməsi dayandırılır. Bu yüzden Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Respublika Əlillərin Bərpa Mərkəzində fevral ayının 3-ü yenidən müayinədən keçən ailə bildirir ki, övladımız müayinə olundu, sənədlərimiz arasında bir neçə sənəd də götürüldü. Bizə bir müddət sonra xəbər veriləcəyi deyilsə də, o zamandan indiyə də heç bir xəbər ala bilməmişik. Biçare valideynlərin problemə müraciət etmə səbəbləri də təqaüdün niyə dayandırıldığını bilməmələri, onun bərpası üçün nə edilməli olduğundan xəbərsiz olmalarıdır. Yanvar ayın birindən pensiyası dayandırıldığına görə biz Ağzıbədə rayon Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Onlar da bizə dedi ki, buralıq deyildi, Bakı şəhərlikdir. Bakı şəhəri olduğuna görə bizə də Əllərin Bərpa Mərkəzindən rəsmi məktub gəldi ananın adına. Məktub gəldi ki, övladınızı da ona aid olan bütün sənədlərdə gələrsiniz bizim təşkilata. Biz də uşağa götürdük getdik ora. Müayinədən keçdi. Onlar uşağı da gördülər, sənədlərinə də baxdılar. Bizə dedilər ki, gedin lan, siz gedə bilərsiniz. Biz də gəldik. Gəldik, bizə heç bir xəbər vermədilər. Biz də onların belə qaynar xətt deyirlər 19-23-ə müraciət etdik bir neçə dəfə. Bir neçə də müraciət etdim, mən onlarla danışdım. Onlar mənə dedi ki, narahat olmayın, sənətinizə baxılacaq. Hələ demədilər ki, nə sənət düzəlib, ya demədilər ki, düzəlməyib. Hələ ki, heç bir söz demədilər. Ancaq dedilər ki, sənətinizə baxılacaq. Bir də mən Dövlət Sosial Müdafiə Nazirinin qaynar xəttinə müraciət elədim. Onlar da mənə dedilər ki, hələm heç bir şey yoxdur. Onlar da mənə dedilər, sentyabr ayının 2023-cü sentyabrın 9-a kimi bunun əlilliyi var. O vaxta kimi bunun pensiyası kəsilməməlidir. İndi onun üçün də sizə müraciət etdik ki, biz bunu bilmirik. Hara müraciət edirik, bizə bir doğru düzgün cavab verən yoxdur. Onun üçün də sizdən xahiş edirik, bu barədə bizə köməkli eləyəsiniz. Hərəkət zamanı valideynlərinin dayağına ehtiyacı olan Abuşun eyni zamanda nitq qüsuru da var. Çoxsaylı müalicələrdən sonra addım atması mümkün olan hazırda 13 yaşlı bu balanın hər zaman qayğıya və müalicəyə ehtiyacı var. Müalicələrin aparılması isə maddi vəziyyəti o qədər də yaxşı olmayan ailəyə çətinliklər törədir. Yeriyə bilmir, nəsə çörək yiyir, ələyə qəsir, gərək kömək lazımdır. Onun evdə yəsi qoyub çörə çıxmaq mümkündür. Ya ata evdə oturmalıdır, ya ana. Həkimlər deyir ki, onun sağalması Allahdan asılıdır, Allaha pəna. O, hər saat sağalan xəstəlikdir. Sadəcə olaraq, malicələrin kəsməyin, heç biz də kəsmirik. 2 aydan bir malicələrin götürürük. Vaxtı-vaxtında elə malicəsi demək olar ki, təzə qutarıb, 10 gündür qutarıbdır. Hər dəfə müalicəsindən 400 manata yaxın pulum çıxır. Abuşovlar məsələsinin kökündə olan problemi aydınlaşdırmaq üçün qurumlara müraciət etdik. Araşdırmalardan sonra bizim üzümüzü güldürən, ailənin sevincinə səbəb olan xəbəri Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi verdi. Qurumdan Abuşov Abuş Cəsail oğlunun sağlamlıq imkanları məhdudluq statusunun bərpa edildiyi deyildi. Onun sağlamlıq imkanları məhdudluğa görə müvafiq sosial ödənişlə təmin edilməsi davam etdiriləcək. Gələcəyi də bildirildi. Həmçinin son 3 ayda ödənilməyən məbləğin də geri qaytarılacağı bildirildi.
Ev kiçik bir mədəniyyət ocağıdır. Övladlarımız isə bu ocağın sütunu. Bəzən elə sütunların da əlavə dayağa ehtiyacı olur. Bu dayaq valideyn olarsa, nə məbəd sarsılar, nə sütun zəifləyir. Abuşovlar ailəsinin sarsılmaz məbədlərində yarana biləcək mümkün problemlərinin sonucunun da bu problemin həlli kimi sevinclə bitməsini diləyirik. Ailənin bu dəfəki sevincinə isə biz ortağıq. Həlli mümkün olan, lakin müşkülə çevrilən daha bir problemin çözülməsinin bizə bəxş etdiyi sevincin tərifi isə kəlmələrə sığmaz.